Banklar pullarımızı qoruya bilirmi? Müxtəlif maliyyə itkisinə qarşılaşa bilərik. Kartlardan oğurluqların artma səbəbləri. Səhər duram görürüm ki, balansına kifayət qədər məbləğ çıxıb. Əcəmi çayxanalarından şikayət. Səs-küy, musiqi onları ciddi narahat edir. Sakinlər yoxsa obyekt sahibləri haqlıdır. Kafe işlənilən yerdə səs-küy dolar, nə bilim mən, içkilisi də ola bilər. Doğru xəbərin ünvanı günə doğrudur. Hər səhərinizi bizimlə açın.